Salam çox dəyərli kanal izləyiciləri, hər vaxtınız xeyirli olsun. İsfəndiyar Ələzovun kitabından izahlara davam edirik. Mövzumuz eyni istiqamətdə sürət məsələləri. Çalışma 39-a kimi izah vermişdik. Növbəti çalışma 40-dır. Görək 40-da nə yazır. Yazır ki, kəhdən qəsəbə 5 kilometr saat sürətlə piyada 2 saat sonra onun ardınca 10 kilometr saat sürətlə velosipedi çıxdı. Bir avtobus 20 kilometr getdikdən sonra kəftən həmin istiqamətdə çıxan avtobus 1 saat sonra piyadaya çatarsa, avtobusun sürətini tapın. Avtomobil e, 1 saat ərzində e, gedir, yəni yola düşdükdən 1 saat sonra gedir piyadaya çatır və bu avtobusun sürətini bizdən istəyirlərsə biz e, yəni eyni istiqamətdə hərəkət zamanı əgər şəridən gələn e, avtomobil və ya hər hansı hərəkət edən obyekt müəyyən müddət ərzində irəlidə gedən e, avtomobila çatarsa e, biz dedik ki bu zaman e, geridən gələn yəni, sürətlərdən biri məlumdusa biz aralarındakı məsafəni yəni o yola düşdükdən sonra neçə saat sonra gedib ona çatdığını biliriksə aralarındakı məsafəni e, görüş zamanına yəni gedib ona çatdığı o zamana bölsək sürətlər fərqini taparıq sürətlər fərqini də tapdıqdan sonra Yəni irəlidə gedənin sürətinin üzərinə sürətlər fərqi nədir? Birinin sürətinin digərindən nə qədər çox olması? Əlbəttə ki, avtobusun sürəti çox düşüb çatıb və sürətlər fərqini irəlidə gedənin sürətinin üzərinə gəlsək, nəyi tapmış olarıq? E, digər, yəni avtobusun sürətini taparıq. Ona görə də ilk öncə bunlar arasında yaranan məsafəni bilməliyik. E, görüş zamanı məlumdur, 1 saatdan sonra görüşüblər. O zaman e, aralarındakı məsafəni tapmaq üçün ilk öncə 1 2 kətdən qəsəbə 5 kilometr saat sürətinə hərəkət edib piyada 2 saat sonra velosipedçi yola düşüb. Deməli 2 saat yolda olub və bu 2 saat ərzində 5 vursun 2 bərabərdir 10 kilometr bir gedib. Daha sonra deyic velosipedçi yola düşdü və 20 kilometr getdikdən sonra nə oldu? Avtobus yola düşüb 20 kilometr gedib və sürəti də 10dsa deməli bu neçə saat vaxt Bunlar bu zaman nə qədər vaxt keçib onu da taparıq. E, 20-ni neyirik bölürük 10-a tapırıq ki, deməli verospetçi yola çıxandan sonra da e, piyada daha 2 saat yol getmişdir ki əvvəl 10 saat getmiş e, 10 kilometrə başlayır 10 kilometr getmişdi üstə gəl daha 2 saat yol gedəcəksə hər saatda da 5 kilometr getdiyinə görə 5i 2-yə vurarıq bu da bərabərdir daha 10 kilometr gələcək ki cəmi 20 kilometr məsafə yaranmış olar deməli avtobus yola düşərək kimi e, piyada ilə avtobus arasında 20 kilometr məsafə olub və biz dedik ki aralarındakı məsafəni görüş zamanına bölsək sürətlər fərqini taparıq. Görüş zamanı 1 saat olduğuna görə nə edirik 20-ni də bölürük 1-ə ilə bərabərdir 20-yə. Deməli sürətlər fərqi neçədir? E, sürətlər fərqi 20-dir və biz e, bu fərqi piyadanın sürətinin üzərinə gəlsək, yəni e, piyadanın sürəti 5-dir, 5-in üzərinə 20 gəlmiş olsaq, avtobusun sürətini taparık ki, 25 kilometr saat olacaq cavabda C variantında verilmişdir. Bu qədər. Keçiririk növbəti çalışma 41-ə. 41-də yazır ki, 2 A və B məntəqəsindən eyni zamanda, eyni istiqamətdə sürətlər fərqi 10 kilometr saat olan 2 maşın yola çıxdı. 1 saat sonra maşınlar arasındakı məsafə necə olar? Yəni A və B məntəqəsindən eyni zamanda, eyni istiqamətdə sürətlər fərqi də 10 kilometr saatdı. Əolan 2 maşın yola çıxdı. 1 saatdan sonra maşınlar arasındakı məsafə necə olar? Bunu bizdən istəyir. Əlbəttə ki, biz bilmirik geridən gələnin sürəti çoxdur, yoxsa irəlidə gedənin sürəti çoxdur. Bunu bilmədiyimizə görə sadəcə bildiyimiz budur ki, birinin sürətinin digərinin sürətindən 10 kilometr çox olmasıdır. Və yola düşdükdən 1 saat sonra əlbəttə ki, bunların sürətlər fərqi qədər aralarındakı məsafə dəyişəcək. Əgər ki, ya diqqət o, əgər ki, irəlidə gedənin sürəti çoxdusa 10 kilometr daha artıq məsafə yaranacaq. Yox, əgər geridən gələnin sürəti çoxdusa yenə də 10 kilometr nə olacaq? yaxınlaşmış olacaq. Deməli, ə, qısacası bunun cavabı nə olacaq? Ə, 10 kilometr dəyişmiş olar. Yəni bunlar arasındakı məsafə. Çünki bizdən soruşulur ki, maşınlar arasındakı məsafə necə olar? 10 kilometr dəyişədir. Ya artar 10 kilometr, ya da ki 10 kilometr yaxınlaşacaq. Cavabdı C variantında verilmişdir. E, sadəcə mantiqi bir çalışmadır. 42 nömrəli çalışmada yazır ki, 2 A və B mənziləsindən eyni zamanda, eyni istiqamətdə sürətləri 63 km/saat və 55 km/saat olan 2 avtomobil yola düşdü. 3 saat sonra A-dan çıxan maşının, maşın C mənziləsində, B-dən çıxan maşın D mənziləsində oldu. CD məsafəsi AB məsafəsindən 5 dəfə az olarsa, AB məsafəsini tapın. Deməli, e, baxırıq ki, e, AB məsafəsindən 5 dəfə azdır. Deməli, getdikcə bunlar arasındakı məsafə nə olub? Azalıb. 5 dəfə azalmış olub. E, bu da bizdən soruşur ki, AB məsafəsini tapın. 5 dəfə azdsa e, biz də deyirik ki, e, əgər ki AB məsafəsi və A, e, başlayın. CD məsafəsi bir e, məçuldursa, yəni biri digərindən 5 dəfə çoxsa, burada x olarsa, e, kitabınıza yazıb, yəni CD məsafəsi x olarsa, AB bundan 5 dəfə çox olduğuna görə nə olacaq? 5x olmuş olacaq. Biz də e, qaydanı bir xatırladaq, yəni belə bir qayda var ki, aralarındakı məsafəni görüş zamanına bölsək Nəyi tapırıq? Sürətlər fərqini tapmış olduq. Yəni sürətlər fərqinə bərabər olacaq. Düzdür. Görüş zamanı tam, yəni görüş zamanı olmayıb, çünki bu 5x yolun 1x-i qalıb. Əgər ki bu yol 5x-dən 1x az olsaydı, o zaman görüş zamanı ol yerin yəni, gedib 3 saat müddətinə gedib çata biləcəkdi. Ona görə də yəni 3 saat müddətinə çatmaq üçün nə olacaq? 5x-dən nə edirik? çıxırıq x-i və bu məsafəni 3 saata, yəni bu məsafəni 3 saata gedib ə, çata biləcəkdi ki, ona görə də biz bu məsafəni 3-ə bölsək nəyi tapmış olarıq? Sürətlər fərqini tapmış olarıq. Sürətlər fərqində sürətlər məlum olduğuna görə fərqin ə, sazı yazırıq. Böyükdən kiçiyə 63 - 50 5 idi də, 55, bəli. Buradan da nə eynidir? Əvvəlcə 5x-dən x-i çıxarıq, nəcisət 4x bölünsün 3 bərabərdir. 60-dan 55-i çıxsaq, ecdək 8. Burdan da 4x bərabər olacaq. 8-i yəni 3-ə vurarıq, yəni məçul böləni tapmaq üçün eynilik qisməti bölənə vururuq. 8-i 3-ə vurarıq, deyəcək 24. 4x24 isə onda x də bərabər olacaq neçəyə? 6-ya. Bizdən nə soruşur? AB məsafəsi neçədir? Biz e, x olaraq CD məsafəsini götürmüşdük. AB məsafəsi də 5x olduğuna görə deməli 5i 6-ya vururuq. Bu da bərabərdir 30 kilometr olacaq ki, bizdən də cavabı soruşur. Cavab da D variantında verilib. 30 kilometr. Mənə elə gəldi ki, qaranlıq qalacaq, biş şey olmadı. Nəyə görə biz 5x-dən x-i çıxdıq? Çünki, əgər ki, bu yol gedib, yəni 3 saat ərzində, yəni bu yolun bu aralarındakı məsafənin tamamını getməyib, yəni görüşə bilməyib, gedib ona çata bilməyibsə, deməli, x kilometr qalıbsa, əgər bu x kilometr də əlavə olmasa, yəni ki, bu aralar AB məsafəsi x kilometr az olsaydı, o zaman gedib çata bilərdi. O, o səbəbdən də nə etdik? 5x-dən x-i çıxmış olduq. Tamiriş, növbəti çalışma 43 görək 43-də nə yazır? 43-də yazır ki, velosipedçi hərəkətsiz qatarın son vaqonundan ilk vaqonuna qədər məsafəni 2 dəqiqə gedir. Qatar 6 kilometr saat sürətlə hərəkət edərsə, o son vaqondan ilk vaqona qədər məsafəni 6 dəqiqə gedir. Qatarın uzunluğunu tapın. E, göstərir ki, qatarın uzunluğu 2x olsun. Velosipedçinin sürəti iki, nə isə. Ee, çalışmanın həllini də burada verib, elə başa düşürəm. Gəlin belə deyək də, bizdən əgər ki, qatarın uzunluğunu istəyirsə, biz bilirik ki, qatarın uzunluğu nədir? Velosipedçinin getdiyi yoldur. İlk öncə qatar hərəkətsiz olanda bu yolu 2 dəqiqə gedib. Biz də gedilən yolu tapmaq üçün nə edirik? Sürəti zamana vururuq. Deməli, velosipedçinin sürətini bilmədimizə görə deyirik ki, velosipedçinin sürəti nədir? x-dir. x-dir. Sonunda qatarın uzunluğu nə olacaq? Qatarın uzunluğu x vurulsun 2 bərabərdir 2x olacaq. Digər tərəfdən, yəni bir e, bucuc tapmış olduq. Digər tərəfdən deyir ki, yəni tapmış olmamış, sadəcə 2x-i olaraq qatarın e, uzunluğunu götürdük. Digər tərəfdən deyir ki, əgər qatar 6 kilometr saat sürətlə hərəkət edərsə, e, nə olacaq? 6 dəqiqə gedib çatmış olacaq. Biz 6 kilometr kilometr saatı metr dəqiqəyə çevirmiş olsaq, burada da sütünçün çeviriblər 6 kilometr saat bərabər də 100 metr dəqiqə edir. Yəni bunun çevrilməsində burdan yazaq ki, necə edirdiks bunu? 6 e, vururduq, 1000 e, vururduq. Yəni e, bölürdük 60-a. Burada e, ixtisar edəndən sonra yerdə nə qaldı? 100 metr dəqiqə qalmış oldu. Nə isə, bu çevirməsin bucür, amma hazır çevirməni də verdiyinə görə, deməli, digər tərəfdən də qatarın uzunluğunu tapmaq istəsək, deməli, e, nə olacaq? Əgər qatar hərəkət edirsə, artıq e, bu sanki e, velosipedçinin sürətini 100 metr dəqiqə olaraq azaltmış olacaq. 100 metr dəqiqə azaltmışdığı dəqiqədə 100 metr azaltmış olursa, onda Verospetçinin sürəti x-dirsə, nə olacaq? x-x 100 olacaq. Çünki yavaş-yavaş elə bil ki, sanki həmin ə, sürət, yəni eyni vaxtda bu qədər yol gedə bilməyən bir dəqiqədə, yəni ə, yəni qatar hərəkət etməsəydi, 100 metr artıq yol gedəcəyidi. Hərəkət edəndə 100 metr əskik belə deyək də 100 ə, hərəkət etməsəydi getdiyi yoldan hərəkət etdiyi zaman getdiyi yoldan 100 metr az gedir. O zaman ə, qatarın uzunluğunu digər şəkildə tapmaq üçün x - 100-i eynilik vururuq 6-ya. Bu da bərabərdi nə içəcək? X-i 6-ya vursaq 6x, çıxılsın 6-nı 100-ə vursaq bu deyəcək 600. Yəni e, burada da həlli yazmış olduq və hər iki şəkildə nədir? Qatarın uzunluğunu yazdıq. 2x-də qatarın uzunluğu oldu. 6x - 600-də qatarın uzunluğu oldu ki, burdan da, yəni artıq biz e, qatarın uzunluğu olaraq nəyinə yazırıq? 6x - 600 = 2x-ə. Burdan da 6x-dən 2x-i çıxsa qazacaq 4x = ee 600-ə x də bərabərdi nə sayıcız? 150. X 150-dir. Biz qatarın uzunluğunu nə qədə götürdük? 2x götürdük. O zaman qatarın uzunluğu 2x də bərabərdir 300 metr olacaq ki, cavab da C variantında verilib. Əlbəttə sizin kitabınızda da aşağı yuxarı məncə bu şəkildə həll olunub. Bir qədər bəlkə fərqli izah elədim, amma qayda olaraq eyni qaydalan gəlirmişdir. Növbəti çalışma 44-ə baxaq, görək 44-də nə yazır. Yazır ki, 10 metr hündürlüyü olan çükinar ağacı hər gün 2 santimetr, 9 metr e, 75 santimetr hündürlüyü olan söyüd ağacı hər gün 7 santimetr uzanır. Ağacların boylarının e, birləşdiyi gün onların hər birinin boyu hansı uzunlukda olar? Yəni o gün neçə günə baş ə, verəcək? Yəni neçə günə ə, o 9 metr 75 santimetr olan söyüd ağacı gedib çükün ağacına çatacağını ne, həmin neçə günə baş verəcəksə bu, o zaman nə edərik? Həmin gün müddətində boyları nə qədər olar? Yəni hərəsi 7 sm, məsələn 7 santimetr uzanırsa, 9 metr 75 santimetrin üzərinə həmin gün və ya hətta 10 metrin üzərinə nə edərik? Həmin gündən 2 santimetrin uzandığı günə gəlmiş olarıq. Amma biz bilmirik neçə günə baş verəcək. Deyirik ki, x günə baş vermiş olacaq. X günə baş vermiş olarsa və bu x gün müddətində boylar bərabər olarsa, hal-hazırda kiçinar ağacının boyu 10-dur, üstünə nə gələcək? X gün hər gün 2 santimetr uzansa 2x gəlmiş olar. Bərabərdir bu bərabərləşəcək söyüd ağacı ilə. Söyüd ağacının ə, Burda artıq e, santimetr varsa biz də bunu e, metr, san, metrə e, santimetrə metr santimetrə çevirsəydik daha yaxşı olardı. Çevirək. E, deməli 10 metr eləcək 1000 santimetr. 1000 santimetrin üzərinə 2x e, gəlirik bərabərdir 9 metr 75 santimetridir. 975. Üzərinə də nə gəldik? X gündə hər gün 7 santimetr uzanacaq. Nə olacaq? 7x gəlmiş olar. Bundan sonra boylar bərabərləşir. Bərabərləşdikdən sonra da nə olacaq? Biz ə, hər hansı bərabərliyin hər hansı tərəfin hesablayıb tapsaq bilərik ki, ə, boy, yəni ki bu ağacların boyu hansı uzunlukda olacaqlar. 2x 7x məçullar bir tərəfə gedir, yəni 7x-dən 2x-i çıxarıq, qalacaq neçə? 5x bərabərdir. Böyükdən kiçiyi çıxarırıq, 1000-dən də 975 çıxılacaq, qalacaq i 25 x də bərabərdi ne şeyəcək 5. Deməli 5 gündən sonra 5 gündən sonra gedib çatacaqsa və o zaman boyları nə qədər olar? Neynidirik yazırıq 10 sm 10 metr, yəni o smmetri çevirdik metrə 10 metr. İçində 5-ə vursaq bu santimetrdir. Ne şeyəcək? 10 sm olacaq. Deməli 5 gündən sonra, yəni boyları bərabərləşdikdə bu ağacların boyu 10 metr 10 santimetrə bərabər olar ki, e, burada da desimetrlə verib, yəni bu siçaşdırmasını indi 1 santimetrlə tapdıq. Burada desimetrlə veribsə cavab necədirsə biz də elə edirik. Bir də bərabərdir, yenə yəni də 10 metr 1 desimetr. 1 desimetr ilə 10 santimetrə bərabərdir. Cavab da B variantında verilmişdir. Davam edirik. Növbəti çalışma 45. Yazır ki, birinci bitki 40 santimetr, ikinci bitki 64 santimetr uzunluqdadır. 8 gün sonra hər iki bitkinin boyu bərabər olar. Əgər ikinci bitki gündə 4 santimetr uzanırsa, birinci bitki gündə neçə santimetr uzanır? İkinci bitki e, 4 santimetr uzandığını bilirik. Birinci bitki də nə qədər uzanır? Bilmirik, deyici x santimetr. İkincinin də uzandığı boyu bilirik, ki, nə qədə? 4 santimetrdir. Və 8 gün sonra gedib çatır Xardakı çalışmada günü bilmirdik. Burada sadəcə boylardan birinin nə qədər uzandığını bilirik. 1-ci bitki 40 sm hər gün boy atır. 2-ci bitki baxsın. 1-ci bitkinin boyu 40 sm idi. Və 8 gün sonra boyu nə qədər olacaq? 40 + 8 * x eləcə 8x. 2-ci bitkinin boyu 64 sm idi və hər gün 4 santimetr uzandığına görə indi 4-ü vururuq 4-ə. Yenə yəni, bir dəfəlik də yaza bilərdik və bundan sonra nə olacaq? 4 başla 4-ə niyə vururuq? Gündür, 8 gündür, 8-ə vururuq başlayın. Elə bildim 4 gün sonradır. 8-ə vururuq çünki 8 gün sonra 8-ə vurarıq və hər kəsinin boyu bu müddət ərzində bərabər olduğuna görə biz də bərabərlik qoyuruq. Nə yazırıq? Yazırıq 4 vurusu 8 də bir dəfəlik Nə yazaq? 32 yazaq. Və yax da qalsın. 4 vurulsun 8. Buradan da yazırıq 40 + 8x = 64. 4 vurulsun 8 32 eləyir, 96. Toplayırıq. Yazırıq 8x = 96-40-ı çıxırıq, eləyəcək 56. x də bərabərdir 7. Deməli, ikinci bitkinin boyu hər gün neçə santimetr uzanır? X santimetr. Ki bu da 7 santimetrə bərabərdir. Cavab da C variantında verilmişdir. Növbəti çalışma 46. Yazır ki, Ayaz dəqiqədə 3, Abbas dəqiqədə 5 kartof soyur. Ayaz 6 dəqiqə işlədikdən sonra Abbas da işə qoşulur. Hər iki uşaq bərabər sayda kartof soyarsa, neçə kartof soyuldu? Hər iki uşaq bərabər sayda kartof soyublar, amma neçə kartof soyduqlarını bilmirik. Bunun bildiyik ki, Ayaz 1 dəqiqədə 3 kartof soyur ə, və Abbas da dəqiqədə 5 kartof soyur. Ayaz 6 dəqiqə işlədikdən sonra, 6 dəqiqə işləyirsə, deməli bu ə, 6 dəqiqə ərzində nə qədər soymuş olacaq? 6 vurulsun 3, ee kartof soymuş olar. Bu Ayaz idi, A-yı yazıram. Ə, burada da Abbası yazmaq üçün AB yazaram ki, Abbasdan söz getdiyini məlum olsun. Elə balaca yazaq. Abbas isə ə, dəqiqədə 5 ee kartof soyur, amma neçə dəqiqə işlədikləri məlum deyil. Yəni Ayaz işə başlayandan neçə dəqiqə sonra işlədikləri məlum deyil və əgər biz neçə dəqiqəni bilsəydik, hər dəqiqədə 5 kartof soyduğuna görə biz həmin o dəqiqəni 5-ə vurardıq, tapardık ki, neçə kartof soyub və bilmədiyimizə görə deyirik ki, x dəqiqə iş görüb lər. X dəqiqə iş görüb lərsə O zaman nə edirik? Abbasın e, dəqiqədə 5 kartof soyduğunu bildiyimizə görə 5x-ə vurarıq. Deməli Abbas işin sonuna qədər 5x e, kartof soyacaq və Abbas işə başlayan andan sonra x dəqiqə keçirsə, deməli biz nə edirik? E, Ayazın soyduğu kartofların üzərinə də nəc gəlmiş olarıq. Yəni ki, e, artıq belə deyək də hər dəqiqədə 3 kartof soyduğuna görə deməli x dəqiqə sonra 3x da ayaq soymuşlar. Demə bu da üzərinə gələrək ümumilikdə ayağın soyduğu kartoflar məlum olar. Hər ikisi sonunda bərabər ə, sayda kartof soyduqlarına görə deməli ayağın soyduğu kartoflarla Abbasın soyduqları kartof bir-birinə bərabərdir. Yəni 5x A Abbasın soyduğu kartof bərabərdir. 6 vurulsun 3 nəçə edəcək? 18. Üzərinə də 3x gələrək və ya da 3x üstəgəl 18 almış olar. Burdan da 5x-3x 40 alacaq 2x bərabərdir 18 x də bərabərdir 9 olacaq x 9 olarsa deyir ki neçə kartof soyuldu yəni hər biri neçə kartof soyursa bunlar da sonda cəmləyirik məsələn ki Abbas əyə neçə kartof soyubsa Ayaz da o qədər Ayaz Abbas 5x kartof soyduğuna görə 5i 9-a vursaq 45 eləyəcək. Deməli, Ayaz da 45 kartof soyub ümumi olaraq cəmi neçə kartof soyulub? 45 üzərinə 45 gəlsək bərabərdir 90 kartof soyulmuşdur. Bu qədər. Keçirik növbəti sual. 47-yə. 47-də yazır ki, mən gündə 100 səhifə oxumaqla bir kitabı 4 gün oxuduqdan sonra Bacım da bu kitabı oxumağa başladı. Mən kitabı 9 günə oxuyub qurtaranda bacım da bu kitabı oxuyub qurtardı. Bacım gündə neçə səhifə oxuyurdu? Bacım neçə səhifə oxuyurdu bilmirik, amma mən gündə 10 səhifə oxuyurdum. 4 gün oxudum və mən kitabı 9 günə oxuyub qurtardım. Deməli, 9 günə qurtardımsa, bacım 4 gün məndən sonra işə başladığına görə mən kitabı 9 günə qutardığıma görə bacım neçə günə qutarmış olacaq? 9 - 4 = 5 günə qutarmış olacaq. Məlumdur ki, e, mən hər gün 10 səhifə oxuyuram, bacım isə məlum deyil, x səhifə oxuyur. Mən 10 səhifə oxuyuram, bacım isə x səhifə oxuyur. O e, sonda Eyni kitabı oxuduğumuza görə oxuduğumuz səhifələrin sayı bərabərdir. Yəni bacım 5 gün oxuyub hər gün x səhifə oxuyubsa oxuduğu səhifələr 5x bərabərdir. Mən hər gün 9 səhifə oxuyuram. Baxsınız, 10 səhifə oxuyuram. 9 gün oxumuşamsa 9u 10a vuraram, 90 səhifə oxumuş oldum. 5x 90-a bərabərdirsə o zaman x də bərabərdir 18. Məlum oldu ki, bacım gündə neçə səhifə oxuyur? 18 səhifə oxuyur ki, cavab da D variantında verilmişdir. 48 nömrəli çalışmada yazır ki, kənd ilə qəsəbə arasındakı məsafə 10 kilometrdir. 10 kilometr saat sürətlə birinci velosipedçi qəsəbədən, onunla eyni zamanda 14 kilometr saat sürətlə ikinci velosipedçi kəttən stansiyaya doğru yola düşdü. Qəsəbədən onunla eyni, yəni biri qəsəbədən yol alır ki, tamam. 3 saat sonra velosipedçilər arasındakı məsafə neçə kilometr oldu? Bilirik ki, Kəndlən bir az aşağı düşək. Kəndlən qəsəbə arasındakı məsafə nə qədərdi? 10 kilometr idi. Burada da göstərilib və onunla eyni zamanda yola düşən 2 bir velosipedçi var, bir də birinci velosipedçi var, bir də ikinci velosipedçi var. 1-ci velosipedçinin sürəti e, məlumdur, 10 kilometr saatdır, yəni irəlidə gedənin, qəsəbədən yola düşənin. Çətdən e, yola düşənin sürəti isə 14 kilometrdir. Deyir, 3 saat sonra velosipedçilər arasındakı məsafə neçə kilometr olar? Biz bilirik ki, sürətlər fərqini zamana vursaq nə olacaq? Birinin digərindən həmin zaman müddətində nə qədər çox yol getdiyini taparıq. Və Ər bunlar arasında məsafə varsa, nə edirik? Həmin bu e, gedilən yolun fərqindən aralarındakı məsafənin fərqini, e, yəni tapmış olsa, yəni gedilən yollar aralarındakı məsafənin fərqini tapmış olsaq, bilərik ki, nə olacaq? Bu e, hərəkət edən velosipedçilər arasında nə qədər məsafə olacaq. O zaman e, qaydaya uyğun olaraq nə edirik? sürətlər fərqini, yəni ilk öncə sürətlər fərqini tapırıq, 14-dən 10-u çıxırıq, bərabərdir 4. Sürətlər fərqi bu oldu 4 kilometr/saat. Vursaq zamana, birinin digərinə nə qədər çox, yəni getdikləri yolun fərqini taparıq. 4-ü bölürük 3-ə, bu da bərabərdir 3 saat yolda olublar çünki. Bu da bərabərdir 12. Məlum oldu ki, e, geridən gələn irəlidən gedəndən 12 kilometr artıq yol gedib. Bunlar arasındakı yəni bu gedilən yolun fərqindən fərqi ilə daha doğrusu yəni burada fərqindən çıxırıq yəni bəlkə də aralığındakı məsafə çox olsaydı aralığındakı məsafədən çıxardıq sürətlər fərqini ümumiyyətlə yəni qaydaya uyğun olaraq gedilən yolun fərqi ilə aralarındakı yolun fərqi bunlar arasında sonradan yaralan məsafəni göstərmiş olar burada da gedilən yol 12 olduğuna görə, aralarındakı məsafə 10 olduğuna görə 12-dən 10-u çıxırıq, bu da bərabərdir 2 kilometr. Deməli, bunlar arasında 3 saat sonra 2 kilometr məsafə yaranacaq ki, bu da D variantında göstərilmişdir. 39 nömrəli çalışma. Yazır: A körpüsündən eyni vaxtda 2 qayıq B körpüsünə doğru hərəkət edir. B körpüsünə axın ilə sürəti 30 kilometr saat olan birinci qayıq, göldə sürəti 24 kilometr saat olan ikinci qayıqdan 1 saat tez çatır. Çayın sürəti 3 kilometr saat olarsa, iki körpü arasındakı məsafə neçə kilometrdir? A körpüsündən B körpüsünə iki qayıq yola düşür. Hərəkətə başlayır. Bir körpüsünə ə, axın axın ilə sürəti, yəni axın ilə nə deməkdir? Öz sürətinin üzərinə çayın sürəti də gəlir. Axın ilə sürəti 30 kilometr saat olan birinci qayıq, güldə sürəti 24 kilometr saat olan ikinci qayıqdan 1 saat tez çatır. Çayın sürəti 3 kilometr saat olarsa, iki körpü arasındakı məsafə neçə kilometrdir? Hər ikisi eyni istiqamətdə, eyni məntəqədən, eyni vaxtda yola düşüblər. Axın ilə hərəkət elədiklərinə görə, yəni çiyək arasındakı məsafəni bizdən soruşur. Axın ilə hərəkət etdiklərinə görə nə olacaq? Axınla sürətlərin bilməlidir. Birincinin axınla sürəti məlumdur, 30 kilometrdir. Yəni birinci qayıqdı yaxdı. Bu birinci qayığın sürəti 30 kilometrdir. İkinci qayığın sürəti isə göldə 24 kilometrdirsə, axın ilə hərəkət ediyəndə sürəti nə olacaq? 24 + 3, yəni çayın sürəti qədər göldə öz sürəti ilə üzür. Axın ilə üzəndə isə nə olacaq? Çayın sürəti də əlavə olunacaq. Bu da olacaq 24 + 3 = 27. Məlum oldu ki 27 kilometrdir və deyir ki 2 körpü çayın sürətə deyir ki onlar ikinci qayıqdan 1 saat tez çatır. Deməli 1 saat tez çatırsa nə olacaq 30 kilometr yəni bunlar bunların getdikləri yol belə deyək də 1 saat tez çatdığına görə yəni birinci qayıq B Məntəqə B körpüsünə çatanda artıq ikinci qayıqla B körpüsü arasında 30 kilometr məsafə vardı. E, 27 ki bax, 27 kilometr məsafə vardı. Yəni 1 saatdan sonra gedib çatmış olacaq. O zaman vaxt bölğüsü olaraq, yəni hər birinin getdiyi yol, yəni, iki körpü arasındakı məsafəni bilmək üçün, gedilən yolu bilmək üçün nə edirik? Sürəti zamana vururuq. Əlbəttə ki, sürətlərin hər ikisinin sürəti məlumdur. Vaxtlar isə Ə sadə vaxt baxımından biri digərindən 1 bir saat ə, çox vaxt sərf edib, eyni vaxtı biri digərindən 1 bir saat az vaxt sərf edib. O zaman ə, deyək ki, əgər 1-ci qatar T ə, vaxta gedibsə, hər hansı bir ə, T zamana gedibsə, 2-ci qatar bundan 1 saat çox ə, vaxt sərf edib, yenə yəni, T üstəgəl 1 saata getmiş olar. Və getdikləri yol bir-birinə bərabər. Demək ki, ikisi də eyni yola gediblər. O zaman nəyidir iç 30T Yəni gedilən yol birinci qatarın getdiyi yol 30-dur. 2-ci qatarın getdiyi yol isə nə olacaq? 27 sürət vurulsun t üstəgəl 1 olacaq. Bərabərdir. Yəni hər ikisi eyni yola getdiyinə görə nə oldu? Tənliyimiz hazırdır. Çünki bizim üçün tənlik qurmaq üçün məxul və bərabərlik lazımdır. Hər ikisində təmin etdiyimizə görə yazırıq ki, 30t bərabərdir. 27-ni t-yə vursaq 27 T bəra üstə gəl başdı 27. Burdan da 30 T-dən 27 T çıxsa qalacaq 3 T bərabərdir i 27 olarsa T də bərabərdir neçə eliyəcək 9 olacaq. Deməli ə, biz tapdıq ki T zamana getmiş oldu və ə, bu tdə 9, yəni 1-ci qatar t zamanə gedibsə, onsuz da yəni 1-incinin və 2-incinin də getdiyi yollar bir-birinə bərabər olduğuna görə, yəni birinin getdiyi yolu tapsaq AB məsafəsini tapaırıq ki, AB körpüsü arasındakı məsafə nə qədər olacaq? 30 ə, vurulsun 9 = 270 kilometr. Olar ki, cavab da D variantında verilmişdir. Əlbəttə ki, tənliksiz də qurmaq olardı, amma daha ə, dəqiq və daha rahat yolu ə, mən tənliklə ə, başa düşdüyümə görə, yəni tənliklə olduğuna görə tənliklə həll etdik. 50 nömrəli çalışmada yazır ki, istirahət evindən velosipedlə səyahətə çıxan birinci turist 2 saat yol gedir. 1 saat dincəlir. Sonra həmin sürətlə yoluna davam edir. 4 saat sonra həmin yerdən birinci ə, turist arxası ilə sürəti velosipedçinin velosipedin sürətindən 18 kilometr saat çox olan ikinci turist Mosklet maske, turist Moskletlə səyahətə çıxır və yola düşəndən 2 saat sonra birinci turistə çatır. Turistlər istirahət evində hansı istirahət evindən hansı məsafədə görüşürlər? Deməli, birinci turist 2 saat yol gedir, 1 saat dincəlir. Sonra həmin sürətdə yoluna davam eləyir. 4 saat sonra həmin yerdən birinci turistin arxası ilə sürəti velosipedçinin sürətindən 18 kilometr çox olan ikinci turist maskretlə səyahətə çıxır. Birinci turistin zətn sürətini bilmirik. 2 dənə turistin, birinci turistin sürətini bilmədiyimizə görə deyir ki, xdir, ikinci turistin sürəti də e, o zaman 18 kilometr çox olarsa x + 18 olacaq bizdən də ki hansı məsafədə görüşüblər? Yəni verilən sual hansı məsafədə görüşüblər turistlər? Onu istəyir. Hansı məsafədə görüşüblər? Bilmək üçün yəni ilk öncə nəyi? Məsafəni tapmaq üçün sürət və zaman lazımdır. Sürətlər nə oldu? X ilə işarə etmiş olduq. Birincinin sürəti x, ikincinin sürəti x də x + 18-dir. Əlbəttə ki, birinci turist 2 saat yol gedib, bu 1 saat dincəlib. Bu dincəldiyi zaman yol getməyib, amma ə, bu zamandır. Zaman ə, yəni bunu ə, sürətə vurub gedilən yolu tapmaq olmaz. Ona görə də getmədiyinə görə bunu hesaba almırıq. Sonra həmin sürətlə yan, ə, yoluna davam edir. 4 saat sonra həmin yerdən. 4 saat sonra deyirsə, yəni 4 saat sonra bu deməkdir ki, turist yola çıxandan 4 saat sonra ə, bu baş veribsə Bu 4 saatın 1 saatını nə olub? Turist istirahət eliyib. Deməli, birinci turist istirahət eləyib. Birinci turistin getdiyi zaman 4 - 1 = 3 saat olacaq. Yəni 3 saat əvvəl yola düşüb, yəni 3 saat daha tez yolda olub. Bundan sonra 2-ci turist yola düşür və 2 saat sonra birinci turisti çatdır. Deməli, 3 saat bunu bir nəfərlik burada da yazaq də, yəni qabağında yazaq bunu başqa yerə. 4 - 1 = 3 və 3 saat əvvəl yolda olmuşdu. 2-ci turist yolə düşəndən 2 saat sonra görüşürlərsə, deməli 2-ci turist 2 saat yolda olub. 1-ci turist də 3 əvvəl yolda olmuşdu. Plus 2 saatda daha sonra yolda olmuş olacaq. Ümumi şte, yəni getdikləri, yəni 1-ci turist 5 saat yolda olub, yəni yol gedib, 2-ci turist 2 saat. Və getdikləri yol bərabər olduğuna görə, belə deyək, hər ikisi eyni yolu gediblər. Yəni görüşənə qədərdirsə, yəni eyni məntəqədən yola düşüblərsə, görüşənə qədər eyni yolu getmiş olacaqlar. O zaman nə edirik? Hər birinin getdiyi yolu tapmaq üçün sürəti zamana vurur. Yəni x-i 5-ə vuraraq eləcə 5x bərabərdir x/18-i, yəni ikincinin sürəti x/18-in deyəndəsək 2-yə vursaq, bu da ikincinin getdiyi yolu taparıq. Burdan da yazırıq 5x = 2-ni x-ə vuraq 2x + 36. Burdan da 3x = 36 elyərsə x də = 12 olacaq. x 12-dir, amma bizdən ə, turistlər istirahət edindən hansı məsafədə görüşdülər soruşulur görüşməsi üçün e, nə qədər getdikləri yol 5x-ə bərabərdir. Yəni ki 12-ni vurarıq 5-ə. Bu da bərabər deyəcək 60 kilometr. Deməli 60 kilometr məsafədə görüşmüş olacaqlar. Cavab B variantında verilmişdir. Bu e, mövzu üzrə sonuncu çalışma oldu. Növbəti e, mövzularda, növbəti video izahlarda görüşənə qədər çox sağ olun, təşəkkürlər.